125 saylı Zəngilan Qubu adlı və 120 saylı Cəbrayıl Qubu adlı seçki dairələri üzrə seçki məntəqələrində seçicilər fəallıq nümayiş etdiriblər. Seçicilər yaradılmış kabinələrdə rahat və müstəqil formada səs veriblər. Şəffaf formada keçirilən seçkilərdə sakinlər məmnunluğunu ifadə ediblər. Bildirək ki, rayonda 25.217 nəfər seçici var. Rayon üzrə seçicilər 2 seçki dairəsi, 125 saylı Zəngilan Qubu adlı və 120 saylı Cəbrayıl Qubu adlı seçki dairələri üzrə seçki məntəqələrində səs veriblər. Belə ki, seçicilərin 23.492 nəfəri 125 saylı Zəngilan Qubu adlı, 1725 nəfəri isə 120 saylı Cəbrayıl Qubu adlı seçki dairəsi üzrə məntəqələrdə səs veriblər. Hər iki dairə üzrə bilavasitə Qubu adlı rayonuna aid 28 seçki məntəqəsi var. Məntəqələrdən 26-sı 125 saylı Zəngilan Qubu adlı seçki dairəsinə aiddir. Bu dairəyə aid olan 10 məntəqədə Bakı şəhərində 6078 seçici, Sumqayıt şəhərində 15 məntəqədə 6202 seçici, biri isə Xırdalan şəhərində 1212 seçici var. 120 saylı Cəbrayıl Qubu adlı seçki dairəsi üzrə bilavasitə Qubu adlı rayonuna aid 2 seçki məntəqəsi var. Məntəqələrin hər ikisi Bakı şəhərindədir və bu iki məntəqənin seçici siyahılarına 1332 nəfər seçici daxildir. Beləliklə, rayon üzrə 28 məntəqədə 7410 nəfər, 12 məntəqə üzrə Bakı şəhərində təşkil edilib, 16202 nəfər Sumqayıt şəhərində 15 məntəqədə təşkil edilib, Xırdalan şəhərində 1 məntəqədə 1212 nəfər təşkil edilib, 393 nəfər seçici isə Respublikanın ayrı bölgələrində müvəqqəti məskunlaşıb və onlar da 120 saylı Cəbrayıl Qubu adlı seçki dairəsinin həmin ərazilərdə təşkil olunmuş 23 məntəqəsində səs veriblər. Rayon üzrə 100 yaşdan yuxarı 7 nəfər, 80-100 yaş arası 815 nəfər, ilk dəfə səs verənlər isə 637 nəfərdir. Seçki günü 18 yaşı tamam olan 3 nəfərdir. Şəmistan Fikrətli, Firuzad Gözəlov, Dünya TV.